adım Güler, 15 yaşım var. Yeriyə bilmirəm. Xahiş edirəm mənə də kömək edəsiniz. Mən də yaşıtlarım kimi yerimək istəyirəm. Kanalımıza müraciət edən Cəlabad rayon sakini Şəfayət Əliyev bildirir ki, qızı Gülər Əliyeva 15 ildir yeriməkdə və oturmaqda çətinlik çəkir. Əlavə edir ki, Rusiya Federativ Respublikasında əməliyyat olunduqdan sonra oturmağa və qismən yeriməyə başlayıb. Ata qeyd edir ki, maddi imkanı çatmadığından qızının müalicəsini davam etdirə bilməyib. Uşağım mənim yerimir. Yəni, bir neçə dəfə əməliyyatlar olunub Rusiyada. Da oradan biz belə oldu ki, imkansızlıqdan gəldik. Yəni, burada da həkimlərə göstərmişim, müraciət eləmişim, bir neçə professorlar baxıb. Yəni, maddi cəhətdən zəif olduğumuza görə gücümüz çatmadı. Neçə il belədir? Neçə ildir? 15 yaşı var qızım. Dünyaya gələndə, doğuş zamanından bu belədir. Yəni, həkimlər dedi ki, maddi cəhətdən düzəlsə uşağa, biz demirik bunu bir ayın içində biz yeridir, basırdırıq. Yəni, partiya partiya, hissə-hissə bir il, iki ilə bu uşağı biz qalxdırırıq. Təxminən nə qədər ödəmək lazımdır? Təxminən civarı bir 40 min manat civarında pul lazımdır ki, bu uşağı müalicə və əməliyyat olunsun. Bir neçə dəfə ondan bu uşaq özünə gəlməlidir. O civardakı həqiqətən imkansızlıqdır, yoxdur. Özüm də burada Bakı şəhərində uşağa görə gəlmişəm. Mervan xanımın məktubu əsasında biz rayondan məktub yazdıq. Bizi verdilər valisiyaya getdik. O məktub əsasında gəlmişəm Bakıda. Özüm də kirayə qalıram. Yəni, yenə də deyirəm, həkimlərin deməyinə həkimlərdir. Mənə bunu Rusiyada da dedilər. Dedilər, yəni buna güclü müalicə, əməliyyatlar var. Onlar olsa, bu uşağa var. Yəni, bu uşağın zeyni var. Yəni, irəliş vardı, əvvəl belə deyildi, hə? Əvvəl bu vəbşi oturaq idi. Bunu 4 dəfə Rusiyada əməliyyat olundu. Ondan sonra bu yeridi. Yeridi bu. İndi əvvəl vəbşi yerimirdi. Axıncı əməliyyatdan sonra deyil, bu... Bəs siz Qarabağ döyüşçüsünüz, veterans, nədir dövlət bu işdə sizə kömək elə bilir? Müraciət eləmişsiniz arasa? Heydər Əliyev fonduna məktub yazmış. Fonda məktub yazmış. Ancaq indi bilmirəm ki, dəqiq, bu fonda məktub çatıb, çatmayıb. Vətəndaş kanalımız vasitəsilə ölkə prezidenti İlham Əliyev və aidiyyatı qurumlara müraciət edir. O, qızının müalicəsi üçün ona yardım edilməsini xahiş edir. Mən Ali Başkomandandan da, prezidentimdən də və xanımımız Mervan xanımdan da dəstək gözləyirəm. Artıq dərəcə xahiş edirəm ki, Heydər Əliyev fondundan imkan daxilində ayırsın ki, mənim bu balama bir kömək olmağa. Xalqımdan mən xahiş edirəm artıq dərəcədə. Əgər bu uşağımı da görürlər, özüm də veteranım, Qarabağ veteranım. Müraciət edirəm ki, imkan dairəsində mənim uşağıma imkanlılardan xahiş edirəm.